Egen vergen olmaqla Data Oku Mərkəzində Buğalteriya B9'da okuyman. Buğalteriya kursundan okuşdan maksat, gələcəkdəki planlarım və maksatlarım şuna bağlıq. Mən okuducum Fakhrettin Rahimov, dərsən qısqallı ötədi. İlçin məgən yerlərimizini qaytadan qaytarıb, çüntürüb bərəd. Damlılamız dərsinə xayati vaqiyyələrini köp misal ətədi ki, ügə vəzifə bərədi, ertəyiz günü dərs çarayan da vəzifələrimiz nə təşirədi. Əgər o vəzifəmizi bəcərməsək, şörün özündə düşündürüb, bizə bilən dəng işləb, o vəzifəni qıldırad. Qrupamızda həmmə zor oxuydu. Çünməyi yerimizini qrupadaşlarımızdan sonra bilib alamız. Hazırda boş vaxtımda Excel-da işlət tutman, Damla Bərgən vəzifələrini. Gələcəkdəki maksadım, Data Oku Mərkəzini bitirgəndən keyin firmalarını alıb, firmalarla işləb, keyin universitetini bitirgənimdən keyin bankada işləş. Data Oku Mərkəzinin minus tərəfini görmədim, hazırca həmən sözü.